Böyük Vətən müharibəsi bizə bu torpaqların yetişdirdiyi neçə-neçə igidləri tanıtdırdı. Onlardan biri də Fərid Füzulioğlu Teymurovdu. Fərid 1999-cu ilin fevralın 11-də Cəlləbad rayonu Qarğılı kəndində dünyaya göz açıb. Fərid kəşfiyyatçı idi. O, Füzuli və Suqovşanın alınmasında böyük şücaət göstərib və elə Suqovşan uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Fərid oktyabrın 4-dən itkin düşmüşdü. 2021-ci ilin yanvarın 2-sində isə cənazəsi tapılaraq ailəsinə təhvil verilib. Məzarın nurlu olsun vətən oğlu. Şəhadətin mübarək. Canım, canım sevdim.